Xatırla, qürurlu keçmişini xatırla. Minlərlə can bahasını başa gəldi. Unutma, 100 illik istiqlalımızın Qarabağdan Xəzərə qədər uzanmasını. Qısa sürən müstəqilliyimizlə gör kimlərə nümunə oldu. Hər şey bayrağımız dalğalansın deyə bu vətən üçün kim canından keçməz ki? Cümhuriyyətimizin sənə verdiyi neymətin fərqinə var. O müstəqilliyi illər sonra sən qaytardın. Sən, səs-səsə, əl-ələ verən millət var artıq. Haqqını aldın, layiq olduğunu aldın. Yaxşı-yaxşı yada sal o günləri. Unutma bu istiqlal uğrunda can verənləri. Unutma onların davamçılarını. Ocaqlarımız yansın deyə qaranlıq gecələrdə gözlərini qırpmayanları əsla unutma. Bil ki, bu bayraq bir daha enməz. Çünki sən bizimsən, bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan!